Elə bir dünya fikirləşin ki, orada oyuncaqlar uşaqları təkcə əyləndirmir, həm də onların qayğısına qalır. Ekoloji təhlükəsiz taxta oyuncaqlar dünyasına xoş gəlmişsiniz. Əslində, konstruktor kimi oyuncaqlar uşaqlığımın ən maraqlı əyləncəsi idi. Ancaq belə oyuncaqları ölkəmizdə tapmaq olmurdu. Yalnız xaricdə o da çox baha qiymətə. Qərar verdim ki, elə özümüz belə oyuncaqları istehsal edək. Teymur İsmailov, sahibkar. Məntiq oyunlar, puzzle-lar və s. ideyalarımız var idi. İstehsal qurduq, avadanlıq aldıq, işə başladıq. Ancaq məhsulu böyük kütləyə tanıtmaq problem idi. Kobi barədə işitdik. Fikirlərimizi bölüşdük, onlar da dəstək göstərdilər və başladıq sərgi və yarmarkalarda məhsullarımızı tanıtmağa. Yeri gəlmişkən, Kobianın bu dəstəyi tam ödənişsizdir. Artıq məhsullarımıza maraq daha çoxdur. İndi 27 çeşiddə məntiq oyunu puzzle-ları istehsal edirik. Çoxu soruşur ki, niyə məhz taxta? Taxtada mikroblar çox çətin yayılır. Deməli, bu uşaqlar üçün təhlükəsizdir. Planlarımız çoxdur. Uşaq mərkəzi ilə əməkdaşlıq, Down sindromu uşaqlar üçün xüsusi oyuncaqların və əqli inkişafa kömək edən oyunların hazırlanması. Wunderkind puzzle uşaqda məntiqin, diqqətin və hərəkətin inkişafına dəstəkdir. Bizə uşaqlar qədər böyüklərdə maraq göstərir. İndi geniş bazara çıxmağa hazırlaşırıq. Artıq bölgələrdə ilk addımımızı atmışıq. Əmindir ki, bu mərhələdə də dövlətin sahibkarlığı göstərdiyi diqqət üzərimizdə olacaq. Təbii ki, Kobi vasitəçiliyidir.